Bura Ağdaş rayonunun Ləkə Astanovqası tərəfi. Demək, hal-hazırda sentyabr ayıdır. Nə alternativ yol var? Nə su vermirlər? Nə qaz vermirlər? O, belə formada da işləyirlər. Baxın. Bax, budur. Yaxşı-yaxşı baxın. Baxın. Bax, budur. Çəkdirləri su. Belə formada. Bu da şey, işçiləri. Baxın. Görün ki, Ağdaşa nə zülüm edirlər. Belə formada nə yol olmur, nə kanalizasiya olmur, nə bir şey olmur. İncənizə göndər, evgilə mən yoxdur. Baxın, diqqətdən baxın. Nə su vermirlər, 9 gündür su vermirlər. Nə kanalizasiyası işləyir, köhnə kanalizasiyaları doldurublar. Yol bax bu gündə. Baxın, diqqətdən baxın. Baxın, görün nətər keçir maşınlar. Baxın. Baxın, baxın. Bax bu formadadır. Diqqətdən yaxşı-yaxşı baxın. Bu da belə. Sentyabr ayı 2018-ci ildə. Xahiş edirəm, bu barədə əncam eləyəsiniz.